quşlar haqqında yaşayan dinozavrlar değildiyinə vaxt seçinirsiniz. Buna inanmaq sizin üçün çətin ola bilər. Yaşadığınız ərazidə görmüş olduğunuz şəhər göyərcinləri adətən trənozavrlar qədər böyük olmurlar. Lakin müəyyən olunmuşdur ki, lələkli dostlarımız öz başlanğıclarını milyon il bundan əvvəl yaşamış dinozavrlar qrupundan götürmüşdür. Digər müasir növlər kimi quşlar keçmişə doğru uzanan bir sıra əcdadlara malikdirlər. Onları, növlərin min, milyon il bundan əvvəl yaşamış babaları, böyük babaları və ulu babaları kimi baxa bilərik. Növə məxsus əcdad sırasına növün təkamül xətti deyilir. Bütün müasir növlərdə olduğu kimi quşlarda da onlarla bir təkamül xəttini paylaşan, lakin sonra şaxilənərək öz təkamül yoluna davam edən qohum növlər var. Müasir quşların əcdadları 165 milyon il bundan əvvələ, yəni Jura dövrünə qədər uzanır. Bu dövrdə Yer kürəsində Stegosaurus və Brachiosaurus kimi simvolik dinozavrlar, həmçinin müasir quşların yaxın qohumları olan Archaeopteryx və Ankyornis kimi keçid növləri geniş yayılmışdı. Digər quşa bənzər dinozavrlar arasında Archaeopteryx və Ankyornis uzun ətraflara, lələkli bədənə, qanadlara və quşlara aid digər fiziki xüsusiyyətlərə malik olduqlarına görə ilk quşa oxşar növlər hesab olunurlar. Ancaq bütün quşlar, həm müasir növlər, həm də uzaq keçmişdə yaşayan qohum növlər hamısı öz təkamül xəttini bir və ya bir neçə növə aid olan orqanizmlərin əcdad qrupundan, yəni ortaq əcdaddan götürmüşlər. Başqa sözlə desək, hazırda mövcud olan müasir quşlar göyərtçin və ya pinqvin olmasından aslı olmayaraq, öz başlanğıcılarını eyni quşa bənzər dinozavr əcdadından götürmüşlər. Müxtəlif xətlər fərqli quş növlərini və onların ortaq əcdadlar arasındakı fərqləri göstərmək üçün nəsil ağacından istifadə edir. Alimlər nəsil ağacını qurmaq üçün müxtəlif dəlil xətlərini, yeni fosilləri və ya bədən quruluşlarını araşdırır. Oxşar xüsusiyyətləri və əlamətləri müəyyən etmək üçün DNT-dən istifadə edirlər. Zamanla bu ağacdan təkamülhdəki əlaqələri öyrənmək üçün model kimi istifadə olunur. Gəlin alimlərin çöl göyərçinin adı ilə bilindən şəhər göyərçinləri və onların qohumları üçün qurduqları ağaca baxaq. Ağac bizə nə deyir? Göyərçinlər digər növlərlə necə əlaqəlidir? Nəsil ağacına ağac deyilməsinin bir səbəbi var. Burada növlər arasındakı təkamül əlaqələri budaqlarla təsvir edilir və kimin kimə nə dərəcədə yaxın olduğu göstərilir. Nəsil ağacındakı budaqların ucu orqanizmlərin müasir qrupunu təsvir edir. Bu halda bizdə göyərçinlər, sığırçıqlar və bağrıqaralar var. Nə qədər fərqli görünsələr də onların oxşar fiziki əlamətlərinin olduğunu görə bilərsiniz. Məsələn, bu quşların hamısında dimdiklər kiçikdir. İndi bu nəsil ağacına baxaq. Sizcə bu budağın ucu bizə nə demək istəyir? Bu dağın ucu və ya budağın şaxiləndiyi hissə keçmişdə bu quş növləri arasında yaşamış və müasir quşların başlanğıcını götürdüyü ortaq azadadları təmsil edir. Sığırçınlar və bağırqaralar 60 milyon il bundan əvvəl yaşamış ortaq azadaddan başlanış götürüblər. Bu məlumatı budağın ucu təsvir edir. Bəs budağın ucu nəyə daha dəqiq göstərməyə çalışır? Budağın ucu demək istəyir ki, uzaq keçmişdə, yəni 60 milyon il əvvəl sığırçın və bağırqara olmasa da digər quş növləri mövcud idi. Ola bilər ki, belə quş növlərində müasir dövrdəki sığırçın və bağırqaralara oxşar olan əlamətlər mövcud olmuşdur. Bu növ ortaq əcdad hesab olunur. Bəzi hallarda ortaq əcdad növlər ayrılırlar və iki fərqli təkamül yoluna və ya xəttinə başlanğıc verirlər. Bu xətlərdən biri sığırçınlara, digəri isə bağırqaralara başlanğıc verir. Bir qədər də geriyə, təxminən 65 milyon il əvvələ qayıtsaq, başqa bir budağın digər ortaq əcdadı təmsil etdiyini görərik. Bu ortaq əcdad daha sonra şaxələnərək iki hissəyə ayrılır. Xətlərdən biri göyərcinlərə, digəri isə sığırçın və bağırqarlara başlanğıc verir. Nəsil ağacına baxaraq növlərin bir-biri ilə nə qədər yaxın olduqlarını da görə bilərik. Daha yaxın keçmişdə ortaq əcdada malik olan növlərin qohumluq əlaqələri yaxın hesab olunur. Lakin uzaq keçmişdə ortaq əcdada malik olan orqanizmlər isə bir-birləri ilə nisbətən daha az yaxın olurlar. Sığırçıların və bağırqarların ortaq əcdadı göyərcinə nisbətən daha yaxın keçmişdə mövcud olub. Deməli, sığırçılar və bağırqarlar göyərcinə nisbətən daha yaxın qohumluq əlaqələrinə malikdir. Dinozaurlar uzaq keçmişdə qalsalar da, hal-hazırda aramızda onların qohumları yaşayır. Hər gün gördüyümüz quşlar təxminən 165 milyon il əvvəl dinozaurlarla birlikdə yer kürəsində dolaşan ikiayaqlı, lələkli ortaq əcdaddan başlanıb götürmüşlər. Beləliklə, növbəti dəfə çöl göyərçininin şəhər meydanında uçduğunu və ya qırıntılarla qidalandığını görəndə, yadınıza salın ki, siz bir dənə zavura və ya onun uzaq qohumuna baxırsınız.